Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in innehu khayru nasirin ve mu'in ve sallallahu ala rasulih el-emin. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul ugdeten min lisani yefkahu kavli. Bi hakki Fatime ve ebiha ve be'liha ve beniha ve sirril mustavdari fiha. Allahümme salli ala Muhammed ve ali Muhammed. Hazreti Fatime'nin mübarek mevlut günü barəsində mövzumuz bu idi ki, xanım Fatime'ni bu məqama çatdıran amillərdən biri bu idi ki, düşmən Hazreti Fatime'dən Peyğəmbərin əleyhinə istifadə eləyə bilmədi. Tamamı Peyğəmbər məktəbində xəbis niyyətdə olan insanlar Peyğəmbər məktəbi adı altında Peyğəmbər məktəbin aradan aparmaq istəyirdilər. Bunların heç birinin o niyyətləri baş tuta bilmədi. Xanım Fatimənin əlləri ilə bir işlər ki, görərdilər Peyğəmbərin məktəbin məhv eləsinlər, buna heç Həzrəti Fatimə icazə vermədi. Həzrəti Fatimə bunların barəsində elə bir işlər gördü ki, elə bir addımlar attı ki, dünyada daim xəyanətdən amanda qalmaq istəyənlər və üzərində böyük məsuliyyət olan insanlar bundan ibrət alsınlar. Yəni, o buna xatirdi ki, böyük şəxsiyyətlər, boynunda məsuliyyət olan insanlar başa düşsünlər ki, düşmən daim onlardan istəyəcək istifadə eləsin. Düşmən daim istəyəcək onların əlləri ilə böyük zərbələr vursun. Düşmən daim istəyəcək onların əlləri ilə mühüm məsələləri, mühüm işləri ortadan aparsın. Əgər bir cəmiyyətin arasında böyük pisliyi yaymaq istəyən bir insan varsa, bu niyyətdə olan bəşər övladı varsa, bu niyyətləri həyata keçirmək onlar üçün o zaman asan olur ki, onlar həmən işin, o mahiyyətli məsələnin içində, o məsələyənin yayan insan, o məsələni təbliğ edən insan, o məsələnin başında duran insanın ən yaxınlarından istifadə eləsin. Görürsən, bəzən hər hansı bir cəmiyyətin arasında bir nəfərlə düşmənçiliyi varsa, o düşmənçiliyi eləyən batildirsə, düşmənçiliyi olan haqdırsa, bu düşmənçiliyi eləyən axtaracaq onun qohumundan, əqrabasından kimsə tapsın. Axtaracaq onun evinin içindən kimsə tapsın. Yəni o adam ki, onunla sirdaşdır, əvvəl bunu axtaracaqlar. Həzrəti Fatimənin Həzrəti Peyğəmbərə ən yaxın sirdaş olmağı bəllidir düşmənlər üçün. Həzrəti Fatimə Peyğəmbər üçün nə qədər mühüm idi? Bunlar hamısı bəlli bir məsələ idi. Xanım Fatimə-i Zəhra salamullah əleyha elə bir addımlar atıb ki, öz hali həyatında Həzrəti Peyğəmbərin məktəbinə ləkə atmaq, vurmaq istəyənlər, Peyğəmbər məktəbində cinayət törətmək istəyənlər xanım Zəhradan istifadə eləyə bilmədilər ki, mütəalallah, o həmən Lut Peyğəmbərinə, Nuh Peyğəmbərin xanımın misalını çəkəndə bu mübarək kəlamda bunu önə gətirir ki, evin sirrini satırdılar. İmam Sadiq əleyhissalama dedilər ki, Yəbnə Rəsulillah, ay Peyğəmbərin övladı, Həzrəti Lutnan, Həzrəti Nuhun xanımı xəyanət elədi də məqsəd nədir? İnsanların bəzən düşündüyü iffəti baxımından xəyanətdir, ya başqa bir məsələ var. İmam Sadiq əleyhissalam buyurdu ki, heç bir Peyğəmbərin xanımı bu insanların düşündüyü iffəti baxımından, yəni o iffətə zidd olan o əməl baxımından, o işləri görməzlər, o işlərdə xəyanətə bulaşmazlar. Bunların barəsində mütəal Allahın dediyi xəyanət budur ki, evin sirrin fahiş edirdilər düşmənlərə. Evin sirrin satırdılar. Düşmən onu ilə evə zərbə vururdu. Həzrəti Fatimənin həyatında görsənmədi kimsə Peyğəmbər məktəbinə zərbə vura. Düşmən bundan istifadə eləyə bilmədi. İmam Həsən kimi böyük bir şəxsiyyətə zərbəni kim vururdu? Əmoğlusu Ubeydullah ibn Abbas. Muaviyə baxırsan, Şamdan kimsə göndərib İmam Həsənə əziyyət eləmirdi ki, Peyğəmbər məktəbinə zülm eləmirdi ki, İmam Həsənin öz evindən xanımını tutmuşdu. İmam Həsənin öz içindən olan, öz qohumundan, həm qohumu olan, həm bir sərkərdə olan Ubeydullah ibn Abbası tapmışdı. Ubeydullah ibn Abbas Muaviyə yanında dəyərli deyil. Muaviyə yanında Allahın qanunu hörmətsizdir. Muaviyə yanında Peyğəmbərin sünnəsi hörmətsizdir. Muaviyə yanında Ubeydullah ibn Abbaslar kimdir? Heç kim. Muaviyə İmam Həsənə zərbə vurmaq üçün Ubeydullah ibn Abbaslar lazımdır. Muaviyə İmam Həsənə zərbə vurmaq üçün codələr lazımdır.
İmam Həsənin xanımı lazımdır. Ki necə ki elə, axırda da o Cəhdənin də özünə dediyi söz bu oldu ki, sən Peyğəmbərin övladı İmam Həsən kimi bir şəxsiyyətə qiyam bir xanımsa, qadınsan, sən necə ola bilər mən oğlumla səni izdivacı elətdirim, bir halda ki sənindən mənim oğlum Yəzid amanda qalsın fitnəndən, fəsadından. Baxın, düşmən daim bu cür insanlardan istifadə edib, öz işinin həddinə çatandan sonra, nəticə alandan sonra belə insanları neyib, yanlarından uzaq eləyib. Həzrəti Fatimə hali həyatında düşmənə heç bir icazə vermədi Peyğəmbər məktəbinə zərbə vuralar. Bu xanım Fatimənin Allah dinində müdafiəsi idi. Həzrəti Fatimənin ən böyük gördüyü işlərdən biri buydu. Həzrəti Fatimə atası ilə addımlayırdı. Hali həyatın qədəm bə qədəm atası ilə addımlayırdı. Hələ biz eləyə bilərik xanım Zəhra Səlamullah Əleyhanın lap uşaq çağlarından. Lap yaşının az vaxtlarından. Əbu Talib dərəsində Peyğəmbərin baxın əziyyətinə. Əbu Talib dərəsində o uşaqların naləsinə baxın. 3 ilə kimi təqribən orada bu qədər əzab və əziyyətə baxın. Həzrəti Peyğəmbərin o çətin günlərin Həzrəti Fatimədə görmüşdü. Baxın, tarix yazıb mı? Düşmən bir tarixdə bir söz tapıb mı? Desin Həzrəti Fatimə etiraz eləyirdi. Hələ uşağı ikən. Əgər Həzrəti Fatimədən orada uşaq ikən bir kəlmə xoşa gəlməz söz tapsaydılar, deyərdilər ki, bu xanım Fatimə görürsüz Peyğəmbərə etiraz eləyib, bunu deyərdilər. Amma Həzrəti Fatimədən heç bir etiraz sözü tapmayıblar, bunun uşaqlığından bu sədaqətin önə çəkmirlər, demirlər uşaqlığından bütün çətinliyi atası ilə dözüb. Amma birdən deyirlər, hətta barəsində söz açanda deyirlər ki, bir uşaq idi da. Xanım Rüqəyyənin barəsində bəzi mətləblər danışanda batil məktəblər deyirlər. Bu 2-3 yaşında uşaq idi, nə Allah yanında dəyəri var idi. Başa düşməyiblər, o 3 yaşında uşağın dəyəri bu idi ki, dünya əhli cinayətkarı tanısın, əməvi hakimiyyəti cinayətkar idi. Bunu sabit eləyən, dünyaya elan eləyən amillərdən biri, mühüm məsələlərdən biri Həzrəti Rüqəyyənin şəhadəti idi. Necə olur, siz onun uşaq ikən mübarək ağzından bir kəlmə etiraz sözünü eşitməmişsiniz. Bunun uşaqlığına danışırsınız, uşaqlığına bağlayırsınız. Amma birdən görəsən Həzrəti Rüqəyyə o uşaq yaşlarında bir kəlmə etiraz sözü desəydi, onu uşaq hesab eləyərdiniz, yoxsa onu əldə xüsusi bir alət kimi istifadə eləmişdiniz? Həzrəti Fatimə atası Peyğəmbərlə Əbu Talib dərəsində niyə bağlayırlar bunu ki, uşaq olub bilməyib da? Əgər birdən o uşaq siz düşünən kimi bilməsə, bir əleyh bir söz desəydi, bugün onu Həzrəti Fatimənin məqamının əleyhini istifadə eləyərdiniz, eləməzdiniz. Batil məktəblərin işi budur. Bunlar hamısı bir tərəfə. Həzrəti Fatimə uşaqlığından atası ilə qədəm bə qədəm vurub. Baxın, Uhud döyüşündəki Peyğəmbərin ölüm xəbəri yayılmışdı. Həzrəti xanım Zəhra özün yetirmişdi Uhud döyüşündə. O vaxt ki Uhuda gəldi, Uhud dağlarına, həmən o yerdə gəldi ki, artıq müharibə tamam bitib, şəhid olan İslam qoşunundan şəhid olub, Əbu Sufyan qoşunundan cəhənnəmə vasıl olanlar vasıl olub, müharibə yatıb, ölənlərin arasında atası Həzrəti Peyğəmbəri axtarırdı, şəhidlərin arasında Həzrəti Peyğəmbəri axtarırdı. Ki, gəldilər Həmzəni də orada tapdılar. Ki, Həzrəti Peyğəmbər gəldi ki, qızı xanım Fatimə, Həmzənin qızı, Abbasın qızı Fatimə ilə, Həmzənin qızı Fatimə ilə ki, Həmzənin üstündə göz yaşı tökürlər. Peyğəmbər də gəldi oturdu bunların yanında. Həzrəti Həmziyə, əmsinə Nuhə xanlıq elədi, əza saxladı. Onun üstünə bir şey atdı ki, onun o üzündə, gözündə, qulağında, burnunda o işlər ki görmüşdülər, müsl eləmişdilər, onları heç kim görməsin. Baxın, Həzrəti Fatimə evdən çıxanda Həzrəti Peyğəmbərin arxasınca gəlmişdi ki, eşitmişəm atam dünyasını dəyişib, atam şəhid olub. Baxın, bu xanımın cürətinə, baxın, bu xanımın şücaətinə, yəni həyatın tamamı Peyğəmbərin addımlayıb. Həzrəti İmam Həsən əleyhissalam buyurur ki, anam Fatimə məndən xeyirlidir. Baxın, yeryüzünün imamı deyir ki, anam Fatimə məndən xeyirlidir. Bu, Həzrəti Fatimənin şəxsiyyəti barəsində yetərincə kəlamlar, yetərincə cümlələrdir ki, Həzrəti Fatimə kimdir? Həzrəti İslam Peyğəmbərinin barəsində
Cabir ibn Abdullah Ənsari deyir ki, biz Həzrət Peyğəmbərlə əyləşmişdik Mədinədə məsciddə. Peyğəmbər zöhr namazını qıldı, üzün dolandırdı bizə tərəf. Gördü bir dənə bədəvi ərəb gəlib. Dedi, ya Rəsulallah, mən uzaq bir dənə məmləkətdən gəlmişəm, özüm də acam. Libasımı görürsən ya Rəsulallah, nə vəziyyətdəyəm? Özüm ac, libasım yox, miniyim yox. Qayıdıb məmləkətə gedəcək imkanatım yox. Cabir ibn Abdullah Ənsari deyir ki, Peyğəmbərin çöhrəsi dəyişmişdi. Çox pərişan idi Peyğəmbər bunun bu halınla. Dedi, düzdür mənim hal-hazırda sənə verəcək filanı, bir işim, bir şeyim yoxdur. Amma səni bir qapıya göndərəcəm ki, mütləq o qapıdan xeyir tapasın. Mütləq o qapıda sənin üçün xeyir var. Hətta bu cür buyurdu ki, yaxşılığa vəsilə olmaq elə yaxşılıqdan hesablanar. Cabir ibn Abdullah Ənsari deyir ki, Bilalı çağırdı. Dedi, Bilal bunu apar qızım Fatimənin qapısına. Bilal deyir, bu bədəvi ərəbi götürdü, gəldi xanım Fatimənin qapısına. Bu bədəvi ərəb evin qapısından kənardan Peyğəmbər qızına salam verdi. Peyğəmbər qızının evinə salam verdi. Xanım Fatimə soruşdu, kimsən, nə istəyirsən? Dedi, gəlmişdim atan Peyğəmbərin yanına. Halımdan, vəziyyətimdən ona danışdım, aclığımdan, minisizliyimdən, libasımın olmamağından, paltarlarım bərbat bir gündə, cəmiyyət içində çıxacaq bir halda deyiləm, məcbur mən məscidə gəlmişdim. Eyni halda məmləkətə çatacaq heç bir vəsailimin yoxluğundan heç nəyim yoxdur. Ki atam Peyğəmbər məni bu qapıya göndərdi ki, bu qapıdan sən xeyir tapasan. Bir xanım Fatimə, İmam Həsən ilə İmam Hüseyin ilə salamın əyləşdiyi o bir qoyun dərisindən hazırlanmış bir şey vardı. Gətirdi, verdi buna. Götürdü, deyir, bu bədəvi ərəb dedi ki, xanım, məni Peyğəmbər göndərib ki, sən bu qapıdan xeyir götürəsən. Bunu ilə mən nə iş görə bilərəm? Deyir, Həzrəti Fatimə, əmsi qızı, Həmzənin qızı Fatimənin ona hədiyyə elədiyi boyunbağını gətirdi. Verdi, deyir, apar bunu sat, dərdinə dəyər. Bədəvi ərəb götürdü bunu, gəldi Peyğəmbərin huzuruna məhcidə. Əhvalatı ona danışdı. Əhvalatı danışandan sonra dedi, istəyirəm mən bunu satam, bu işlərimi aradan qaldıram. Əmmar yerdən qalxdı, dedi, ya Rəsulallah, icazə verirsən mən bu boyunbağını alım. Peyğəmbər dedi ki, Əmmar al, hər kim bu işdə qabağa düşsə, Allah ona mükafat versin. Əmmar deyir, götürdü bir neçə dirhəm ki, onun libasını da təmin eləyirdi. Onun miniyini də təmin eləyirdi, öz miniyini verirdi. Onun evə çatacaq maddiyyatını da ödüyürdü. Hələ bundan əlavəsi də qalırdı. Bununla boyunbağını aldı. Boyunbağını aldı, dedi, ya Rəsulallah, icazə verirsən indi mən bunu sənə hədiyyə eləyim. Mən bu boyunbağını sənə verim. Dedi ki, Əmmar, Allah sənə xeyir versin, Allah səni mükafatlandırsın. Həzrəti Peyğəmbər götürdü boyunbağın, göndərdi həmən o Əmmar öz qulamından, Peyğəmbərin yanından, göndərdi xanım Zəhranın evinə. Qulamı da verdi Peyğəmbərə, o boyunbağını da verdi Peyğəmbərə. Peyğəmbər bu boyunbağını götürdü, o qulamı ki vermişdi ona, dedi, mən bu boyunbağını bu qulamla göndərirəm qızım Fatimənin evinə. Apar, ver qızım Fatimiyə, bu gündən sonra sən onun evinin xidmətçisisən, evinin qulamısan. Qulam gəldi xanım Zəhra Səlamullah, Əleyhanın qapısını döydü. Xanıma boyunbağını verdi və dedi ki, mən də bu gündən bu evin qulamıyam. Xanım Fatimə dedi ki, bu gündən sən də azadsan. Gördü çox belə xüsusi bir sevinclə, ürəklə gülür bu qulam. Xanım buyurdu ki, qulam niyə gülürsən, nə səbəb olub sən gülürsən, niyə bu qədər belə... Belə şövqlə gülürsən. Dedi, and olsun canım əlində olan Allaha, bu boyunbağının bərəkətinə gülürəm. Miniksiz minik tapdı. Ac doydu. Libassız libasını təmin elədi. Öz mənzilinə tərəf yola düşdü. Bir nəfər aldı bundan, savab qazandı. Mən quluydum. Azad oldum. Bu boyunbağı yenidən evə qayıtdı. İlahi, görəsən bunda nə bərəkət var imiş. Baxın, Həzrəti Fatimənin vücudunun bərəkətinə, Həzrəti Fatimənin dəyərinə ki, nə qədər dəyərli bir xanımdır ki, xanım Fatimənin hər addımı, hər kəlməsi, hər çəkdiyi nəfəs cəmiyyətdə bərəkətlidir. Allah tanıyan bütün cəmiyyətlərin arasında xanım Fatimənin bu günlər, bu doğum günü, movlud günü
onlar üçün bir dəyərli gündür, onlar üçün xüsusi bir qiymətli bir gündür. Həzrəti Fatimənin barəsində Həsən-i Bəsri deyir ki, mən ümmət arasında görmədim Həzrəti Fatimə qədər kimsə namaz qıla. O qədər namaz qılırdı, ayaqları qan yığışırdı ayaqlarına. Həzrəti Fatimə bu qədər namaz qılırdı, bu qədər ibadət və itaətlə məşğul olurdu. O qədər ibadət edirdi ki, Həzrəti Peyğəmbər onun ibadətindən danışırdı. Deyirdi, qızım Fatimənin ibadəti Allah yanında mələklərin Allah onlarla iftihar eləyirdi. Allah mələklərə deyirdi ki, Həzrət Peyğəmbər buyurdu ki, bir mübarək kəlamında, mütəal Allah mələklərə deyir ki, baxırsınız Fatimənin ibadətinə, mən ümmətim arasında Fatimənin, mələklər arasında Fatimənin ibadəti ilə öyünürəm. Baxın, bunun mənim yolumda olan əbdiçiliyinə, Həzrəti Fatimənin bu əzəmətdə ibadətə şövq eləyən, özdə ibadət müvəqqəti yox, ehsasəti, hissi yox, daim ömrünün sonuna qədər bu cür ibadətlə, hətta yatağında xəstə olan halda gecə namazın qəzaya verməyən bu Fatiməni, Fatimə eləyən onun xəyanətdən amanda qalmaq idi. Əgər bir bəndə xəyanətə bulaşıbsa, heç vaxt ibadəti davamlı şəkildə ola bilməz. İbadəti onu bir yerə çıxarda bilməz. Həzrəti Fatimənin Peyğəmbər məktəbində xəyanətdən amanda qalıb xəyanətkarları faş eləməyi Peyğəmbər məktəbində Həzrəti Fatimiyə xüsusi dəyər verdi. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.